Vaxtınız xeyir olsun, dəyərli 102 xəbər info və info xəbər TV izləyiciləri. Sizi Nur şəhərimiz Mingəçevirindən salamlayır. Mingəçevirin çox dəyərli, çox mərd və çox xeyirxah insanları var. Onlardan biri bugün qonağı olduğumuz Ədilov Əlvan Məhəmmədoğludur. Əlvan müəllim uzun illərdir Mingəçevirdə yaşayır, onlar Ağdam məcburi köçkünləridir. Buna baxmayaraq Mingəçevir cəmaatı üçün, Mingəçevir əhalisi üçün çox böyük işlər görmüşdür və Əlvan müəllim öz xeyirxahlığı ilə Mingəçevir cəmaatının, əsasən də Dres qəsəbəsi sakinlərinin qəlbində taxt qurmuşdur. Onun görmüş olduğu işlər hamıya məlumdur və 44 günlük Vətən müharibəsində əsgərlərimizə misilsiz yardımı da yaddaşlarda qalmışdır. Bugün Əlvan müəllimin qonağıyıq və onu sizinlə daha yaxından tanış etməyi özümüzə borc bildik. Dəyərli tamaşaçılarımız, qeyd etdiyim kimi Mingəçevir şəhərindəyik və Mingəçevir mənim doğma şəhərimdir. Əlvan müəllimi sizə tanıtmaq istəyirəm. Mingəçevir sakini olaraq mən Əlvan müəllimi çox gözəl tanıyan insanlardan biriyəm və onun görmüş olduğu bütün işlər demək olar ki, bizim gözümüz qarşısındadır. Mən də Mingəçevir sakini olaraq Əlvan müəllimi sizə daha yaxından tanıtmağı özümə borc bildim. Çünki ataların bir sözü var, əl tutmaq əlidən qalıb və bu insan hər bir kəsə hər an öz yardım əlini uzatmağa hazır olan bir insandır. Budur ki, bizim dəyərli, qeyrətli övladlarımızı sizə tanıtmaq bizim borcumuzdur. Salam, xoş gördük Əlvan müəllim. Salam, xoş gəldiniz. Xoş gəldiniz, həmişə siz gələsiniz. Təşəkkür edirəm. Sizin görmüş olduğunuz işlər ümumiyyətlə Mingəçevir cəmaatının əsasən də Dres əhalisinin çox gözəl yaddaşındadır. Hamı sizi sevir, hamı sizə hörmət bəsləyir və siz də öz planlarınızdan, görmüş olduğunuz işlərdən qısa bir məlumat verərdi, zəhmət olmasa. Mən qeyd etmək istəyirəm ki, bu işlərin hamısı, yəni bütün dindarlar bilir, yəni bilən şəxslər bilir, yəni qeyri-dindar demək olar. Bu Allaha xatir olan işlərdir hamısı. Yəni sizin sözünüz olmasın, əl tutmaq əldən qalıbdır. İnşallah biz də bu işləri davam elətdiririk. Yəni bizim əsas məqsədimiz odur ki, xalqımıza xidmət edək, vətənimizə xidmət edək. Yəni dövlətimizin yanında olaq və inşallah bu iş axıra kimi də davam edər. Yəni bizim bu gördüyümüz işlər, bu xeyriyyəçi işlər Allahın izni ilə davam edər. İnşallah. Əlvan müəllim, bildiyim qədər sizin qohum əqrabadan 8 şəhidiniz var. Ümumiyyətlə, Azərbaycanımız çox şəhidlər verdi, çox itkilər verdi və onlardan ilk sıralarda Ağdam şəhərinin şəhidləridir. Və ağırdır, bəli, bir ailədə, bir nəsildə, bir qohum əqrabada şəhid varsa, o insanı hər zaman içərisində bir miskil olaraq yaşadır və bu acılarla, bu ağrılarla yanaşı bu qədər böyük bir ürəyə sahib olmağı necə bacarırsınız? Mən bütün şəhidlərimiz sonuçta bizim qardaşlarımız olur. Əziz tamaşaçılarımız biraz hisslərə qapıldıq, bəli, ağırdır. Hər dəfə mən bunu vurğuluyuram. O acını yaşayanlar bilir və Əlvan müəllim də kövrək bir insan olduğu üçün o günlərə yenidən qayıtdı və kövrəldi. Biz indi çəkilişimizi davam edək, özümüzü ələ alaq və Əlvan müəllim yenə də xatirələrini bölüşsün, gördüyü işləri bölüşsün və artıq inanın ki, hansı sual verəcəyimi mən özü belə bilmirəm. Buyurun Əlvan müəllim, sizi dinləyək. Buna bir də onu demək istəyirəm ki, biz şəhidlərimizi heç vaxt unutmamalıyıq. Biz şəhidlərimizə borçluyuq, onların atalarına, analarına, bacılarına, qardaşlarına borçluyuq və onların hər birisinin qarşısında biz baş əyirik. Biz əlimizdən gələni, yəni imkan dairəsində, xalqın, millət adından deyirəm, əlimizdən gələni onlara biz dəyər verməliyik, qiymət verməliyik, onların yanında olmalıyıq. Mənim üst dayım şəhid olub, o hisslərlə çox böyük, necə deyim, hisslərlə yaşayıram. Yəni, mən hər səfər 44 günlük müharibədə şəhid ailələrinə gedəndə elə bildim ki, o
həqiqətən də mən həm o düşüncəli insanıyam, düşüncəli insanam və elə bilirəm ki, onlar mənim qardaşlarımdır, mənim dayılarımdır, mənim bibim oğludur, mənim əmim oğludur, mənim xalım oğludur. Hamısı bizim qardaşlarımdır. Yəni, onların yanında olmaq, yəni bizim borcumuzdur. Allah hamısına rəhmət eləsin, qazilərimizə şəfa versin və bizim keşiyimizdə duran əsya bağlarımızı Allah öz pənahında saxlasın. Sizi də var olun ki, belə çəkilişlər edirsiniz, belə xalqımıza bu işləri çatdırırsınız. Allah Teala yenə deyəm, ölkəmizi salamat eləsin, xarici, daxili düşmənlərdən özü qorusun. Vətən əzizdir, vətən böyük bir nimətdir, torpaq böyük bir nimətdir. Onu sevənlər bilir, onun yolunda can qoyanlar bilir. Yəni, biz öz vətənimizi sevməliyik, torpağımızı, millətimizi sevməliyik və bütün insanlara çatdırmalıyıq. Belə, məsələn, bu sevgini ki, insanların hamısında belə bir sevgi olsun, kiçiyindən tutmuş ağsaqqallarına kimi. Çox sağ olun. Siz ki, belə bir, yeni deyirəm, təkrar olmasın, çəkilişlər edirsiniz və xalqımıza, millətimizə çatdırırsınız. Allah Teala yolunuzu həmişə açıq eləsin, xeyir işlərə yolunuz açıq olsun həmişə. Təşəkkür edirəm. Əli müəllim, sizi tanıyan bir insan kimi mən sizin haqqınızda özüm də çox geniş bir deməli, mövzu hazırlayardım, çox danışardım, amma bir sual edirəm. Şəhid və qazi ailələrinin, övladlarının, qohumlarının, yaxınlarının xeyir işləri bizim bu sevimli Tural Şadlıq Sarayında hər zaman qurulur və siz o zaman şəhid və qazi ailələrə bildiyim qədər yetərincə güzəştlər edirsiniz və hətta bəzən olub ki, onların kiçik bir məclislərini özünüz üzərinizə götürmüşsünüz. Bu haqda da bir kəlmə zəhmət olmasa. Bu iş elə bir işdir ki, yəni yenə bayaq vurğuladığım kimi şəhid ailələrinə bütün insanlar hörmət qoymalıdır, hörmət bəsləməlidir. Yəni ki, biz onlar hiss eləsinlər ki, biz şəhidlərimizi heç vaxt unutmuruq və biz də əlimizdən gələni belə məsələn işlərdə onların yanında oluruq, onlara dəstək oluruq. Yəni, necə deyim, biz onlara ən azından köməkliyimizi göstərməliyik və göstəririk də Allahın dediyi ilə, Allahın köməkliyi ilə. Yəni, şəhid ailələrdir, qazilərdir, yəni onlara biz bu restoranda öz əlimizdən gələn köməklikləri edirik. Çox sağ olun, Əlvan müəllim. Dəyərli tamaşaçılarımız, bayaq qeyd etdiyim kimi Əlvan müəllimin xeyirxahlıq işlərindən artıq hamı bilir, hamının xəbəri var və qeyd edim ki, Əlvan müəllim özü 90-cı illərdə gedən qızının döyüşlərdə döyüşmüş, cəsur bir, bəli, könüllü döyüşmüş, qəhrəman bir oğlumuzdur, qardaşımızdır və onun oğlu da 44 günlük vətən müharibəsində vətən qarşısında öz borcunu şücaətlə, qəhrəmanlıqla yerinə yetirmişdir və Allah Əlvan müəllimin valideynlərinə can sağlığı versin. Mən bu ailəni çox gözəl tanıyıram. Sizə tanıtmağı da özümə borc bildim. Necə deyərlər, aşıq gördüyünü çağırar və biz də hər zaman gördüyümüzü çağırırıq və istəyirik ki, xalqımızın bu cür oğullarını siz tanıyasınız. Bayaq qeyd etdiyim kimi, Tural Şadlıq Sarayı Mingəçevir cəmaatının əsasən də Qres qəsəbəsi cəmaatının çox sevdiyi bir məkandır və siz də hər hansı bir xeyir iş nəzərdə tutmuşsunuzsa, xeyir işinizi mütləq şəkildə Tural Şadlıq Sarayında qeyd etmənizi tövsiyə edərdik və Əlvan müəllim əlindən gəldiyi qədər sizə kömək etməyə hazır olan bir qardaşımızdır. Hamınıza təşəkkür edirik. Əlvan müəllim, sizə də təşəkkür edirik. Çox sağ olun, çox var olun. Yenə də Allah sizləri həmişə belə xeyir işlərdə iştirak eləməyə, belə çəkilişlər eləməyə qismət eləsin inşallah və həmişə yolunuz açıq olsun. Çox sağ olun, mən də sizə minnətdaram, təşəkkür edirəm. Yəni, qardaşımıza da təşəkkür edirəm, çox sağ olun ki, belə çəkilişlər aparırsınız. Çox sağ olun, minnətdarıq. Əminəm ki, tanımayanlar da Əlvan müəllimi daha yaxından tanıdılar və hər zaman ölkəmizdə toy olsun, büsat olsun,
Allah Taala bir daha xalqımıza müharibələr yaşatmasın. Amin. Şəhidlər verməyək. Amin. Şəhidlərimizin adresi qəlbimizdə Əmin-amanlıq olsun. bəli, daim yaşayır və qələbələrimizlə, gördüyümüz işlərlə o ağrıları az da olsa xəfiflətməyə çalışaq. Dəyərli tamaşaçılarımız, bir məqamı xüsusi qeyd edim. Əlvan müəllimin yanında çalışan insanlar hamısı bunu bilir. Mən bunu deməyi də özümə borc bildim. Əlvan müəllim bütün işçilərinə qarşı çox səmimi və çox xeyirxah bir insandır. O işçilərinə həm qardaşdır, həm dostdur, həm dayıdır, həm ağsaqqaldır və burada çalışan işçilər o qədər rahat bir şəkildə bu iş yerinə gəlirlər ki, bilirlər ki, burada çox böyük bir səmimi bir atmosfer var, səmimi bir ortam var və bu da hər insana xas olmayan bir xüsusiyyətdir. Bu Əlvan müəllim bu hörməti özü qazanıb, bu xüsusiyyət onun təbiətində var. 102 Xəbər Info və Inform Xəbər TV-nin rəhbəri Azər Xudayaroğlu, müxbir Nəzakət Kamal qızı, operator Seymur Sahiboğlu, Mingəçevir şəhəri, Qres qəsəbəsi, Tural Şadlıq Sarayı.